Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Bakı şəhərinin Sabunçu rayon Qızılqəm çimərliyi ərazisində bir nəfər qadının dənizdə batma təhlükəsində olması barədə məlumat daxil olub. Məlumatla əlaqədar dərhal hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmlərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin Qızılqəm dalğıc axtarış qrupu cəlb edilib. Həyata keçirilən operativ xilas etmə əməliyyatı sayəsində dənizdə batma təhlükəsində olan 1974-cü il təvəllüdlü vətəndaş dalğıcılar tərəfindən xilas lərəy həkim bir qadasına təhvil verilib.